Azərbaycanın xarici siyasət strategiyasında Xəzəryanı dövlətlərlə əməkdaşlıq xüsusi yer tutur. Bunu baş nazir Əli Əsədov Rusiyanın paytaxtı Moskvada keçirilən 2-ci Xəzər iqtisadi forumunda bildirib. O qeyd edib ki, Xəzəryanı dövlətlərinin qarşılıqlı fəaliyyəti, maraqların qarşılıqlı nəzərə alınması, suverenliyə, ərazi bütövlüyünə, müstəqilliyə hörmət, eləcə də bir-birinin daxili işlərinə qarışmamaq prinsiplərinə əsaslanır. Əli Əsədov pandemiyə zəiflədikcə Azərbaycanın Xəzəryanı ölkələrlə ticarət dövlət sinin artım trayektoriyasına qayıtdığını bildirib. O əlavə edib ki, bu ilin 8 ayında Azərbaycanın Xəzər regionu ölkələri ilə ticarət dövrüəsi ötən ilin eyni dövrü ilə müqayisədə 45%-dən çox artıb. Azərbaycanın iqtisadi göstəricilərinə də toxunan baş nazir qeyd edib ki, cari ilin 8 ayının yekunlarına görə ölkədə iqtisadi artım müşahidə olunur. Xarici ticarət sahəsində müsbət dinamika qorunub, saxlanılır. Ələzədov Şərq-Qərb və Şimal-Cənub beynəlxalq nəqliyyat dəhlizləri ilə də Azərbaycan ərazisindən yük daşımalarda ilbəil artım müşahidə olunduğunu. Bu ilin 8 ay ərzində şərq-qərb dəhlizi ilə ölkəmiz vasitəsilə tranzit yük daşımalarının 20%, şimal-cənub dəhlizi ilə isə 33% artdığını bildirib. Beynəxalq nəqliyyat dəhlizlərinin tərkib hissəsi kimi Xəzər regionunun əhəmiyyətinin artması həm də dəniz limanlarının rolunun optimallaşdırılmasını nəzərdə tutur. Bununla əlaqədar olaraq Bakı limanının yük daşımaca qabiliyyətinin ildə 15 milyon tondan 25 milyon million tona çatdırılması istiqamətində işlər aparılır deyə baş nazir bildirib. Xəzər üzərindən beynəlxalq daşımalardan danışan Əli Əsədov qayazlaşma probleminə də diqqət çəkib. O qeyd edib ki, Xəzəryanı dövlətlər üçün dənizin dibinin dərinləşdirilməsi istiqamətində daimi işlərin aparılması ilə bağlı təxirəsalınmaz tədbirlərin görülməsi zərurəti yaranıb. Yüklərin tam həcmdə daşınmasının təşkili üçün bu problemin həlli zəruridir. Əli Əsədov sentyabrın 9-da Bakıda keçirilmiş Azərbaycan, Rusiya və İran arasında ilk üç tərəfli görüşü Şimal-Cənub Beynəlxalq Nəqliyyat Dəlizinin inkişafı üçün mühüm addım kimi qiymətləndirib. Onun sözlərinə görə görüşün yekunlarına dair tərəflərin 2030-cu ilə qədər Şimal-Cənub dəlizi ilə tranzit səviyyəsinin ildə 15 milyon tona çatdırılması üçün əməkdaşlığa və imkanların qiymətləndirilməsinə hazır olduqlarını əks etdirən Bakı bəyannaməsi imzalanıb. Baş nazir forum iştirakçılarına Azərbaycanın mülki yük donanmasının eləcə də Bakı gəmi qayırma zavodunun imkanları barədə məlumat verib, diqqətə çatdırıb ki, bütün Xəzəryanı dövlətlər onun imkanlarından yararlana bilərlər. O, Azərbaycanın Transxəzər beynəlxalq nəqliyyat marşrutundan səmərəli istifadə edilməsinə mühüm töhfəsini qeyd edib. Baş nazir vurğulayıb ki, Azərbaycanın ərazilərinin azad edilməsindən sonra formalaşan yeni reallıqlar regionda nəqliyyat marşrutlarının imkanlarını genişləndirməyə imkan verir. Bu gün biz regional nəqliyyat kommunikasiya layihələrinin inkişafı üzərində fəal işləyirik. Bu mənada Zəngəzur Zurdilizin açılması mühüm əhəmiyyət kəsb edir deyə Əli Əsədov bildirib. Gələcək plenar iclasının yekunlarına dair 2-ci Xəzər iqtisadi forumunun kommunikəsi imzalandı.